Karantin rejiminin tətbiq olunduğu dövr ərzində işsiz şəxslərə 190 manat məbləğində pul veriləcəyini bilirik. Bu pulu almaq üçün isə biz onlayn şəkildə qeydiyyatdan keçməliyik. Qeydiyyatdan keçdikdən sonra isə bizim telefonumuza SMS vasitəsilə bildiriş gələcək. Əgər telefonumuza 190 manatla bağlı SMS vasitəsilə bildiriş gəlməzsə, ikinci variant kimi bunu hardan və ya necə yoxlaya bilərik? Bu zaman biz Azərpoçtun rəsmi saytına daxil oluruq. Sayta daxil olduqdan sonra isə bir dəfəli ödəmənin verilməsi haqqında məlumat adlı yazıya keçid edirik. Bura daxil olduqda isə şəxsiyyət vəsiqəmizin fin və ya seriya nömrəsini qeyd etməli olduğumuz göstərilir. Şəxsiyyət vəsiqəsinin fin və ya seriya nömrəsini bura yazdıqdan sonra isə mən robot deyiləm düyməsini seçib yoxluyuruq. Əgər Azərpoçta sizin haqqınızda bu barədə məlumat varsa, aşağı hissədə göstəriləcək. Yox əgər belə bir məlumat yoxdursa, ekranda axtarışınıza uyğun heç bir nəticə tapılmadı yazılacaq. Xatırladaq ki, bu məlumatlardan həm kompüter, həm də telefondan istifadə edərək əldə edə bilərsiniz.